Axşamınız xeyir, necəsiniz dostlar? Sosial şəbəkələrdə yayılan xəbərlə bağlı qısaca öz fikrimi ilə öz izləyicilərimlə bölüşmək istəyirəm. Hörmətli və dəyərli millət vəkilimiz Günay Ağamalı. Deyirsiniz ki, səhv eləmirəmsə 8 yaşına qədər ailələr yalnız kişinin çalışması kifayətdir. O zaman siz xanım Ağamalı niye işləyirsiniz? Sizin yoldaşınız çalışsın yeterli değil mi? Ve ikinci en esas hansı ki insanlar bir mənalı şəkildə hoş qarşılamadı bu fikri. Doğal olarak, haqlı olarak. Deyirsiniz ki, uşaq pulu valideynləri tembelleştirir. Mən sizinlə razı olaram bu fikirdə. Yalnız bir şərtim var. Eğer siz kabul edirsinizsə ki, siz bugün millət vəkili olarak aldığınız maaş sizi tembelleştirirsə, deməli bəli, hər insan özündən bilərmiş kimi deyib, xanım özü öz maaşından tembelleşir deyə insanları da belə düşünür deyərəm. Ama yox, eğer sizin maaşınız sizi tembelleştirməyibsə, o zaman geriye bir cevap kalır. Toxun acdan nə xəbəri? Sizi təhqir etmələrini mən də xoş qarşılamıram. Heç kimin fikrinə görə təhqir eləmək, söyünc eləmək olmaz. Mən istəyərdim, hörmətli Ağamalı xanım. Sizdən bəkləntim bilirsiniz nə idi? Bəli, bugün gənclərimiz məhv olur. Mən tələb eləyərdim bir millət vəkili olarak. Çünkü siz millət vəkili olarak millətin içindən seçilib, milletin dərdine yanmaq üçün oradasınız. Gülmək üçün yox. Siz belə bir fikir səsləndirsəydiniz ki, bugün gənclərimiz məhv olur. TikTok'taki pul qazanma funksiyasını bağlamaq lazımdır. İşləmək istəmirlər, təhsil almaq istəmirlər. Mən sizi alqışlayardım. Valideynin aldığı uşaq puluna neymiş? Valideyn tembelleşir. Bu cümleler yanlışdır. Üzülürəm mi? Üzülürəm. Ama özümüzə üzülürəm. Çünkü çinmə, boğulma. Elə sizi də seçən biz olmuşuq. Biz olmasaydıq siz olmayacaqdınız. Yazıklar olsun bize ki biz varıq ki siz de Günay xanım varsınız. Bir millət vəkili eğer bugün çıxıb deyirsə ki valideyn uşaq puluyla tembelleşir, elə sizin kimi millət vəkilləri də aldığınız maaşla %100 tembelleşirsiniz ki